Hörmətli İqtisadi Forum izləyiciləri, gününüz aydın, xoş gəlmişsiniz İqtisadi Foruma. Bugünkü mövzumuz yenə də kənd təsərrüfatı ilə əlaqəlidir. Söhbətə keçməzdən öncə mən istərdim qonaqlarımızı sizə təqdim edim. Məndən sağda Vahid müəllim Məhərrəmov əyləşib. Vahid müəllim İqtisadi Tədqiqatlar Mərkəzinin ekspertidir. Məndən solda Məhəmməd müəllim Talıblı əyləşib. Məhəmməd müəllim iqtisadçı, alim, ekspertdir. Hər ikisi bu sahədə bildiyiniz kimi kənd təsərrüfatı sahəsində ekspert olaraq uzun illərdir fəaliyyət göstərirlər. Mövzumuz, bugünkü söhbətimizin mövzusu daha çox mən deyərdim ki, kənd təsərrüfatına dair dövlət siyasətinin çalarları, sistemliliyi, buradakı demək dövlət siyasətində nəzərdə tutulan yəni inkişafla əlaqəli güzəştlər paketi və s. və s. Bax bununla əlaqəli necə qurulub, statistika necə qurulub, yəni daha çox institusional xarakterli istərdim ki, sualları bugünkü söhbətimizdə əhatə edək. Və ilk sual şəxsən mən kənd təsərrüfatı sahəsi üzrə mütəxəssis deyiləm, amma mən də bir çox deyək ki, iqtisadiyyatı izləyən adamlar kimi o cümlədən kənd təsərrüfatı üzrə statistikanı nəzərdən keçirirəm. Dövlət Statistika Komitəsinin məlumatlarını və gözümə dəyən oradan nə olub? Birincisi, fermer təsərrüfatı məfhumu yoxdur, istifadə edilmir. İstifadə edilən nədir? Müəssisələr, fərdi sahibkarlar, digər təşkilatlar, yəni ki, bax, belə bu məfhumlardan istifadə olunur. Nə ilə əlaqəlidir, Vahid müəllim? Müəssisə deyəndə nə nəzərdə tutulur? Fərdi sahibkar nə deməkdir? Ailə təsərrüfatı nə deməkdir? Yəni, bunların rəsmi açılışı varsa, nədən ibarətdir? Buyurun. Bunların xüsusi bir qaydada açılışı yoxdur, ancaq hər kəs üçün anlaşılan yəqin bir şey var. Nədir o? Anlaşılan var. Müəssisə deyəndə, ümumiyyətlə, kənd təsərrüfatında fəaliyyət göstərən kooperativlərdir, MMC-lərdir, yəni hüququ şəxs formasında. Kənd təsərrüfatında fəaliyyət göstərən. Fərdi sahibkarlıq deyəndə, bu artıq hüququ şəxsi olmayan fiziki şəxsdir. Ailə... Amma böyünü olan da yəqin ki. Bəli, mütləq böyünü olan fiziki şəxs, yəni böyünü olan fiziki şəxs. Ailə, deməli, təsərrüfatı deyəndə, burada, deməli, pay torpağı almış və öz ailəsi ilə birlikdə və yaxud da yaxın qohumları ilə birlikdə fəaliyyət göstərən ki, bir sahibkardır. O, ailəsinlə bir yerdə. Orada digər bir, deməli, ev təsərrüfatı anlayışı da var. Bu da, yəqin xatırlayırsınız, Sovet dönəmində də var idi. Ev təsərrüfatı, fərdi təsərrüfatı da deyirlər buna. Burada artıq kiminsə özünə məxsus olan həyətyanı sahədə kənd təsərrüfatı məhsulu istehsalıyla olmaq. Yəni, bax, bu anlamda. O ki, qaldı fermer anlayışına. Fermer anlayışı ümumiyyətlə bu, elə Azərbaycana da yeni gələn əcnəbi bir sözdür. Fermer kənd təsərrüfatı məhsulu istehsalıyla məşğul olan kəndli. Yəni, onun ya öz əkin sahəsində və yaxud da kimdənsə icarəyə götürdüyü əkin sahəsində kənd təsərrüfatı məhsulu istehsalıyla məşğul olur. Bunu Amerikada ferm deyirlər. Məsəl üçün, Yaponiyada ümumiyyətlə fermerləri bölmürlər. Yəni, bütün kənd təsərrüfatı məhsulu istehsalıyla məşğul olanların hamısına fermer deyirlər. Bunun, deyək ki, böyük fermer təşkilatı var, orta fermer təşkilatı var, bir də kiçik fermer təsərrüfatı var. Ancaq bizdə təəssüflər olsun ki, indi bizdə bu anlayışdan istifadə olunmur. Ümumiyyətlə,
Amma kiçik var da, kiçik aqrar sektorda deyirik. Biz deyirik ki, kiçik fermer təsərrüfatı, böyük fermer təsərrüfatı. İndi fermer təsərrüfatıyla əslində... Amma kiçiyə də rəsmi təsnifat var. Yəni, aqrar, üzr istəyirəm, Nazirlər Kabinetini 2009-cu, hətta ondan qabaqki təsnifatlarda da nəzərdə tutulurdu. O dövriyyəsi... O, kiçik sahibkarlıqla bağlı idi. Kiçik sahibkarlıqla bağlı, aqrar sektorda. Bəli. Ancaq fermer yox, kiçik sahibkarlıqla bağlı. İndi kiçik sahibkar ola bilsin ki, kənd təsərrüfatında bunun torpağı yoxdur, ancaq bu emalla məşğuldur. Kimdənsə mal, məhsul alır, fərdi qaydada, deyək ki, özü emaldan məşğul olur. Pendir istehsal edir və yaxud da yağ istehsal edir və yaxud da deyək ki, digər şirə istehsal edir. Yəni, bu kiçik sahibkardır. Fermerdən fərqli olaraq, fermerin özünün əkin sahəsi var və yaxud da... Amma Amerikada kiçik fermer təsnifatı var. Tamamilə doğru. O, ölkələrdə cürbəcürdür. Hətta biz Avropa İttifaqının bir tədbirində iştirak edirdik. Orada digər ölkələrin, postsovet ölkələrin mütəxəssisləri, ekspertləri belə bir iddia ortaya qoydular ki, onlar fermer sözünə bir aydınlıq gətirsinlər. Nə mənada? Bir, deyək ki, biz istehsalınla bağlı, istehsalın həcminlə bağlı və yaxud da onun fəaliyyətinlə bağlı. Onlar dedilər ki, buna ehtiyac yoxdur. Kənd təsərrüfatı məhsulu, istehsalınla məşğul olan, deyək ki, sahibkar fermerdir. Onun torpaq ərazisi var və yaxud da icarəyə götürüb torpağı, onun özünün sahib olduğu, deyək ki, texnikası var, avadanlıqları var. Yəni, belə götürəndə əslində heç... Amma axı 92-ci ildə səhv etmirəmsə, fermer təsərrüfatları haqqında qanun qəbul edilmişdi. Adı da elə idi, fermer təsərrüfatları. İndi sanki o qanun qalıb qıraqda, belədirmi? Yoxsa ümumiyyətlə, indi məqsəd daha çox bu kiçik təsərrüfatları birləşdirib kooperasiyalar yaratmaqdır. Yəni, bunların hüququ bir şəxsə çevirməkdir. O, fermer təsərrüfatları düzdür, əvvəllər... Məqsəd, kimin məqsədidir bu? Dövlətin? Hökumətin. Dövlətin məqsədi. Kənd təsərrüfatında fəaliyyətdə olan təsərrüfatları birləşdirmək, təsərrüfatları birləşdirmək kooperativlərə, yəni bunlar deyək ki, birgə fəaliyyət göstərsinlər, problemlərini birgə həll etsinlər, istehsalla bağlı, satışla bağlı, tədarüklə bağlı, ondan sonra hətta deyək ki, maliyyə vəsaitinə olan tədarüklərlə bağlı. Yəni, məqsəd məhsuldarlığı artırmaq, rentabilliyi yüksəltmək. İndi məqsəd odur. Ancaq təəssüflər olsun ki, hələ bizdə uzun müddətdir, yəni bu sahədə istək olsa da ortada hələ bir kooperasiya haqqında sənəd hələ qəbul olunmuyor, qanun hələ qəbul olunmuyor. Ondan sonra digər ölkələrdə o apardığımız... Amma kooperativlər varmı? Kooperativlər var. Elə qeydiyyatdan keçib. Bunların da sayı azalıb. İndi siz ona yəqin o haqda maraqlanacaqsınız ki, bu niyə kənd təsərrüfatında fəaliyyət göstərən deyək ki, subyektlərin sayı həddindən artıq azdır. Bəli, mən verilişlərdə... Bəli, bir neçə də bu sualı vermişsiniz. 4200 dövlət statistikası rəqəm göstərilir cəmi, yəni bütün növ o subyektlər. Ümumiyyətlə, bu sahədə pərakəndəlik var. Bir sistemli şəkildə hələ iş qurulmuyub. Yəni, o xırda təsərrüfatların əksəriyyəti heç bir yerdə qeydiyyata alınmıyor. Hətta nəinki xırda, bəzi iri təsərrüfatlar belə qeydiyyata alınmıyor. Bu da onunla bağlıdır ki, bunlar vergi ödəyicisi... Qeydiyyata alınmayıb deyəndə, yəqin siz onu nəzərdə tutursunuz ki, bunlar özləri gedib ya fiziki şəxs kimi ya hüquqi şəxs qeyd almayıblar, ya hüquqi şəxs kimi qeydiyyatdan keçməyib. Amma yəqin bunların təsərrüfatları bu yerli hakimiyyət strukturlarında hansısa dəftərlərdə var. Əlbəttə. Bunların hamısı sahibkardır. Azərbaycanda təxminən 850 min ailədən artıq deməli, pay torpağı almış sahibkarlar var. Hər bir ailənin də üzvünü 4 nəfərə vuranda bu kifayət qədər yəni böyük bir rəqəm alınır. Ancaq ortada bugün əgər 4000 deyək ki, subyekt varsa, bu ondan xəbər verir ki, bu sahibkarların əksəriyyəti heç bir yerdə qeydiyyatda deyil. Yəni, ola bilsin, indi bunların fəaliyyəti ilə bağlı problem var. Bəziləri, deyək ki, sahibkardır,
pay torpağı alıb, ancaq torpaqlarından istifadə etmirlər. Bəziləri torpaqlarını digərinə icarəyə veriblər. Yəni, burada hər halda sistemli qaydada bu işin təşkilinə ehtiyac var. Yəni, qeydiyyata alınmalı mı nəzərdə tutur? Bəli, mütləq qeydiyyata alınmalı. Qeydiyyata alınmadan biz bu sahədə hər hansı bir, deyək ki, uğur əldə edə bilməyəcəyik. Uğur əldə etmək, yəni siz dəqiq uçotu və dəqiq uçotun da... Dəqiq uçotu olmalıdır. Bunlar qeydiyyata alınmalıdır. Bunların istehsalına bağlı uçotu olmalıdır. İstehsal da məşğul olur, olmur. Yoxsa öz sahəsini kiməsə icarəyə verib, yoxsa kiminlənsə birləşiblər, yəni kooperativ yaradıblar və yaxud da yəni bu hallar mütləq buna aydınlıq gətirir. Məhəmməd bəy, siz razısınızmı ki, bu uçotun daha da sistemləşdirilməsi, qeydiyyatın aparılması, bu xüsusi bir bu sahədə siyasət olmalıdır, ortaya qoyulmalıdır, ciddi siyasət. Razısınız bundan? Yoxsa ki, elə onsuz da istehsal olunur da məhsul. Bazar var, istehlakçı var, qoy istehsal. Nə edirik biz? Məncə, bazar iqtisadiyyatında yalnız, belə deyək də, məcmu tələb, məcmu təklif və onun formalaşdırdığı qiymətin əmələ gəlməsi də əsas olmaqla, eyni zamanda dövlətin bu prosesdə bir iştirakçı, bir oyunçu olaraq yox, daha çox hakim olaraq roluna ehtiyac var. Yəni, burada uçotun aparılması, Vahid mənim tamamilə doğru qeyd edir ki, əslində hökumət bilməlidir ki, ölkənin ithal asılılığı kənd təsərrüfatı üzrə hansı səviyyədə baş verir. Bu struktur dəyişikliyi 5 ildən sonra ölkədə ithal asılılığı hansı səviyyədə olacaq? Və ixracat potensialının formalaşması baxımından ölkədə nə qədər fermer təsərrüfatları, ümumiyyətlə, aqrar sahədə fəaliyyət göstərən subyektlər vardır. Əgər bu bilinmirsə, misal üçün, bir müddətdən sonra Gömrük Komitəsi tamamilə başqa bir siyasət həyata keçirə bilər. Kənd Təsərrüfatı Nazirliyinin hədəfləri başqa bir şey ola bilər. Misal üçün, kənd təsərrüfatı sektorunda bizdə məşğul əhalinin 38% cəmləşir. Bu deməkdir ki, buna proporsional olaraq bizdə makroiqtisadi göstəricilər, o cümlədə ümumi daxili məhsulda da istehsal olmuş mal və xidmətlərin bazar dəyəri də məşğul əhalinin mövcud potensialına uyğun olmalıdır. Amma bizdə o cür uyğunsuzluq yaranıbdır. Yəni, uyğunsuzluq nədən yaranır? Ölkədə məşğul əhalinin 38% aqrar sektorda çalışır. Aqrar sektor ümumi daxili məhsulun cəmi 5.7%-ni formalaşdırır. Misal üçün, biz gedək müstəqil illərindəki bizim mövcud vəziyyəti təhlil edək. Həmin ildə 1992-ci ildə Azərbaycanda kənd təsərrüfatının ümumi daxili məhsulda payı 28.4% olub. Bu 94-cü ildə 32.9% olub, yuvarlaq olaraq 33% olubdur. 2002-ci ildə bizdə 13%-ə yaxınlaşıbdır. İndi 5.7%. Yəni, təsəvvür edin ki, bu illər səbəbi də var. Burada neft amili də var. Neft amili var. Təbii ki, biz deyə bilərik ki, ümumiyyətlə neft sektorunun artması hesabına ÜDM-də əhəmiyyətli dominant pay neft sektoruna keçibdir. Amma bir məsələ var. Məşğulluq səviyyəsi arasında ümumiyyətlə ümumi daxili məhsulun formalaşmaları arasında bir proporsiya olmalıdır. Bu nədən yaranır? Misal üçün, təsəvvür edək ki, biz ölkədə 100 nəfərlik kiçik bir ailəyik. Bu ailənin 38 nəfəri illik bizim gəlirimizin cəmi 5%-ni təmin edir. Misal üçün, biz götürək neft sektorunda 1.8%, yuvarlaq 2% götürür, məşğul əhali 2% neft sektorunda çalışır. Ümumi daxili məhsulun 47-48%-ni formalaşdırır. Yəni, bu sektorlar arasında proporsional bir hədd var. Misal üçün, biz başqa bir tədqiqatlara diqqət edə bilərik. Misal, Dünya Bankının belə bir tədqiqatı var idi. O tədqiqatda göstərilir ki, ölkədə məşğul əhalinin 2/3-ni formalaşdırdığı aqrar sektor ümumi daxili məhsulun 30%-ni formalaşdırmalıdır. Əgər biz nəzərə alsaq ki, bizdə məşğul əhalinin deməli 38% aqrar sektorda çalışır, bu metodologiya üzrə bizdə deməli ümumi daxili məhsulun 15%-i aqrar sektorun payına düşməlidir. Amma indiki normalinə biz baxsaq, bizdə 5.7%. Demək, 3 dəfə həmin Dünya Bankının mövcud tədqiqatı və ümumiyyətlə dünyada qəbul olmuş həmin metodologiyadan 3 dəfə biz geri qalırıq. Ona görə də yalnız gəlir əldə etmək deyil, həm də bu sahədə ümumiyyətlə makroiqtisadi göstəriciləri təsirləndirmək baxımından da aqrar sektorun inkişafını stimullaşdırılmalıdır. Misal üçün,
Bizdə aqrar sektorun inkişafını stimullaşdırmaq üçün dövlətin bir çox təsir imkanları var. Bunlardan biri maliyyələşmə, fiskal imkanların genişlənməsidir, büdcədən ümumiyyətlə aqrar sektora mali axın kanallarının təmin olunmasıdır. Bu sahədə biz əsasən 3 istiqamətdə dövlət büdcəsindən aqrar sektora maliyyələşmə həyata keçirir. Birinci, ümumiyyətlə kənd təsərrüfatı xərclərinin deməli büdcə xərcləmələrində payı mövcuddur. İkinci, biz investisiya layihələri vasitəsilə, bu bizim ümumiyyətlə büdcə xərclərimizin 33%-ni təşkil edir indiki halda. Deməli, investisiya layihələri vasitəsilə aqrar sektorda bir infrastrukturların yaranmasını biz vəsait yönəldirik. Üçüncü, sahibkarlığa kömək milli fondu vasitəsilə kiçik və orta sahibkarlıq subyektləri, xüsusilə də fermer təsərrüfatlarını maliyyələşməsi həyata keçiririk. Yəni, bu illər ərzində, eyni zamanda dövlət aqrolizing şirkəti vasitəsilə biz bu fəaliyyət də maliyyələşdiririk. Orada da 100 milyonlarla, deyək ki, indiyə qədər həcmində vəsaitlər sərf olunur. 300 milyon. Təsəvvür edin ki, bu sahədə 600 hektara bizdə bir kombayn düşür. Məsəl üçün, biz baxaq digər ölkələrlə müqayisəyə, bu normativ 300 hektara bir kombayn düşür. Yəni, burada da geriləmələr vardır. Demək istəyirəm ki... Ümumiyyətlə, biz statistikanı götürsək, bu texnika ilə kənd təsərrüfatının təminatı sahəsini biz nəzərdən keçirsək, görərik ki, texnikanın sayı müxtəlif növlərdən xeyli azalıb. Nə ilə əlaqədir? Və statistikaya mən indi konkret rəqəmləri burada qeyd edə bilərəm. Deyək ki, hamısı azalıb. Kombayn da azalıb, traktor da azalıb, qoşqu, sərpin aqreqatları, digər aqreqatlar, onlar da azalıb. Bax, 1000 hektar əkin sahəsinə 90-cı ildə 26.7 traktor düşürdüsə, 2013-cü ildə 13.9. 2 dəfə azalıb. Nə deməkdir? Bir traktora düşən əkin sahəsi isə 2 dəfə artır. Taxıl yığan 90-cı ildə 8, 13-cü ildə 2.1. Tamamilə doğru. Qarğadalı yığan 28, 90-cı il, 13-cü ildə 0.2. Və hamısı kartof yığan 90-cı ildə 1.8, 13-cü ildə 0.6. 3 dəfə. Nəylə əlaqədir? Sabitlə, biz burada... Bu qədər, necə deyim, mən deyərdim ki, dövlətin kənd təsərrüfatına göstərdiyi qayğını da inkar edə bilmirik də. Yəni, sanki diqqətdədir, dövlət, hökumətin diqqətindədir. Bəs niyə belə biz bu texnikanın azalmasını müşahidə edirik? Sabitlə, burada məsələ yalnız dövlət deməli, maliyyə axın kanalları vasitəsilə aqrar sektorda mövcud problemlərin həllinə yanaşmaq bir o qədər də peşəkar yanaşma olmaz. Çünki burada özəl sektorun aqrar sektora axını da təmin olunmalıdır. Misal üçün, biz indi qeyd edirik ki, dövlət büdcəsindən aqrar subsidiyalar verilir. Aqrolizingə maliyyə dəstək, texniki dəstək göstərilir. Yaxud da ki, biz deyə bilərik, deməli, fermer təsərrüfatlarına uzun müddətli kredit təminat həyata keçirilir. Bütün bunların hamısı ümumilikdə dövlətin, belə deyək də, xüsusi himayəsi hesabına baş verir. Amma biz nəzərə alaq ki, biz bazar iqtisadiyyatı şəraitində dövlətin bütün sektorları bu formada proteksiyası uzun müddət davam edə bilməz. Təsəvvür edək ki, bir müddətdən sonra Azərbaycan Ümumdünya Ticarət Təşkilatına üzv olur. İndiki dövlətin dəstək siyasəti həmin dövrdə mümkün ola bilməz. Çünki Dünya Ticarət Təşkilatının özünün oyun qaydaları və mövcud prinsipləri vardır. O prinsiplərə görə indiki halda çox səxavətlə geninə boğuna bizim aqrar sektorda subsidiyaların verilməsini həyata keçirdiyimiz halda Dünya Ticarət Təşkilatına üzv olandan sonra bu artıq kriteriyalarda müəyyən bir məhdudlaşmalar vardır. Misal üçün, əgər biz inkişaf etmiş ölkə statusu ilə daxil olsaq Dünya Ticarət Təşkilatına, bu deməkdir ki, subsidiyaların alınması inkişaf etmiş ölkə statusunda olsa biz 5% aqrar subsidiyalardan faydalana bilərik. İnkişaf etməkdə olan ölkə statusu ilə daxil olsaq, bu 10%-ə yaxınlaşır. Və demək ki, biz əslində həmin dövrə qədər aqrar sektorun rəqabətə davamlı vəziyyətə gətirilməsi təmin olunmalıdır.
Bunun üçün, yəni dövlətin qeyd etdiyim kimi fiskal imkanlarından istifadə etməsi, maliyyə mexanizmlərinin dövlət tərəfindən təşviqi azdır məncə. Özəl sektorun investisiya axınlarının təmin olunması lazımdır. Orada da kənd təsərrüfatı sektorunda xüsusilə də investisiya iqliminin normallaşmasından söhbət getməlidir. Yəni aqrar sektorda investisiya iqliminin normallaşması deyəndə mən onu nəzərdə tuturam ki, ümumiyyətlə özəl sektorun investisiyanın ora axının təmin olunmalıdır. Bizdə ölkə üzrə təmin olunmalıdır. İndi özəl necə təmin olunmalıdır? Yəni bu mexanizmi nəzərdən keçirir. Sosial təşviq siyasəti nə olmalıdır? Yalnız və yalnız təşviq siyasətləri ola bilər. Məsəl üçün nə? Biri ola bilər ki, təşviq siyasəti bizdə fermer təsərrüfatlarının formalaşması daha çox biz bilirik ki, pay torpaqlarının bölünməsi daha çox məmurların, yerli icra nümayəndələrinin nəzarəti altında baş verdi. Orada sanki rəqabət şərtləri pozulubdur. Misal üçün, elə rayonlar vardır ki, 100 hektarlarla torpaq ümumiyyətlə əkinə yararlı olduğu halda ümumiyyətlə nə əkilir, nə də ki, icarəyə verilir. Yəni, çünki bunlar xüsusi olaraq inhisarda olan torpaqlardır. Ona görə də bunların inhisardan çıxarılması və xüsusilə də investisiyalı axını təmin olunmalı. Xüsusilə də həm daxili, həm də ki, xarici investisiyalardan söhbət gedir. Misal üçün, mən sizə deyim ki, Azərbaycanda toplam investisiyaların cəmi 3% aqrar sektora yaxır. Bu deməkdir ki, biz yaxın müddətdə həm aqrar sektorda istehsal potensialının genişlənməsi, eyni zamanda istehlakçı səviyyəsinin aşağı düşməsi ilə üzrə qalacaq. Çünki investisiya xarakteri belədir ki, nə qədər investisiya yönəldirsənsə, bir o qədər də istehsal və istehlak formalaşdırırsan həmin sektorda. Ona görə də bizdə digər təşviq siyasətlərindən biri ola bilər ki, kommersiya banklarının fermerlərə yönəlik güzəştli siyasətləri təşviq olunmalıdır. Bizdə indiki halda... Bəlkə xüsusi torpaq bankıdırmı, ya aqrar bankdırmı, belə bir banklar... Təbii ki, müxtəlif istiqamətlər üzrə baş verə bilər, amma mən onu qeyd etmək istəyirəm ki, kommersiya banklarına, misal üçün, bizdə... Aqrar kredit bankı var, məsəl üçün. Yəni, aqrar kredit bankı biz dövlət, belə deyək də, vəsaiti hesabına təmin olunan və layihələri maliyyələşdirən bankdır. Biz kommersiya bankları ilə bağlı Mərkəzi Bankın elə təşviq siyasəti olmalıdır ki, bu deyək ki, kommersiya biznesi ilə məşğul olan subyektə yönələn vəsaitlə fermer təsərrüfatına yönələn vəsait və faiz dərəcələri arasında nisbət olmalıdır. Bizneslə məşğul olan, istehsal prosesi ilə məşğul olan subyektə yönələn kredit faiz dərəcələri ilə fermer təsərrüfatına ayrılan vəsait arasında fərq olmalıdır. Çünki fermer təsərrüfatlarında, aqrar sektorda rentabellik səviyyəsi daim olaraq dünyada da qəbul olunub ki, istehsal və xidmət sahələrindən xeyli aşağı olur. Dünyada bu günləri orta aqrar sektorda orta rentabellik səviyyəsi 14%. İndi bizim fermer təsərrüfatı ilə məşğul olan şəxslər bu bankdan 18 və 24% arası dəyişən kredit almalıdır, özünün əlavə xərclərinin üzərinə gəlməlidir və bazarda həmin məhsulların satışını təşkil etməlidir. Yəni, belə bir vəziyyətdə təsəvvür edin ki, orta rentabellik səviyyəsindən də yüksək səviyyə ilə bu kredit alır. Demək, bahalı kredit resurslarından çıxış imkanları ümumiyyətlə aqrar sektorda məhsulların bahalaşması tendensiyasını gücləndirir. Ona görə də burada mən düşünürəm ki, təşviq siyasəti bir istiqamətli deyil. Onun müxtəlif vektorlarına dövlət həm institusional baxımdan, həm nəzarət baxımdan həyata keçirməsində xüsusilə təşviq siyasətlərinin artırmalıdır. Vahid müəllim, buyurun, sizin də deyəsən sözünüz var. Burada həm də problem ondan ibarətdir ki, bu texnikanın azalmasında, yəni bu torpaqlar ki, yəni paylandı, pay edildi, olduqca kiçik hissəciklərə. Yəni elə sahələr var ki, orada bir ailəyə düşən torpaq ərazisi 16 sotdur. Yəni bu çox az bir sahədir. İndi təsəvvür edin, yəni sahələrə bölünür torpaqlar, kiçik pay torpağı alıb hamısı. İndi bunlara eyni zamanda texnika lazımdır. Eyni zamanda istehsal vasitələri lazımdır. Bunları texnika ilə təmin etmək mümkün deyil. Yəni burada bir mənalı olaraq yükü hökumətin boynuna qoymaq bu düzgün olmaz. Nəyə görə? Burada çalışmaq lazımdır ki, bu
sahibkarlar özləri marağında olsun bu texnikanın əldə olunmasında. Bunun üçün nə etmək lazımdır? Burada artıq hökumət bu işə qarışmalıdır. Burada təşkilati məsələlər öz həllini tapmalıdır. Bunlar bu fermerlərimiz bizim, o kiçik pay torpağı almış sahibkarlarımız bəzi halda biz görürük ki, indi atla əkin işini aparırlar. Yəni indiki halda bilirsiniz, bununla biz yüksək məhsuldarlıq əldə edə bilməyəcəyik. Məhsulun keyfiyyətini... faktlar var. Tamamilə doğru. Bugün əkini də atla həyata keçirirlər, səpini də atla həyata keçirirlər. Yəqin ki, bu çox belə nadir hallarda olan bir şey. Kifayət qədər sizə deyim, artıq bu getdikcə genişlənir. Bəs texnikanın azalması nəyə görə baş verir? Ona görə ki, o texnikaya ehtiyac olmuyor, tələb olmuyor. Tələb olmazsa bugün kimsə özü bu texnikanı əldə edər və bu xidməti həyata keçirir. Bu ona görə baş vermir ki, ərazilər kiçikdir. Ərazi kiçik olduğu üçün, dediyim kimi, məsəl üçün bir kənddə əvvəl bir savxoz var idi, və yaxud da kolxoz var idi, onun lazımı qədər, kifayət qədər texnikası var idi və o texnika ilə amma eyni zamanda MTS-lər də var idi. Bəli, indi bax MTS-lərə əvəz eləyən. İndi ona gələcək. Bəli, ona gələcək. Deməli, 100 hektar sahədə əkin aparır. Deməli, əvvəllər əgər 100 hektar sahədə 2 texnika çıxıb əkini aparırdısa, indi sahələr kiçikdir. Ən çox sahəsi olan ortalama götürəndə 2 hektar, 3 hektar sahəsi var. İndi elələri var 100 hektardır. Bunlar böyük fermer təsərrüfatlarıdır. Bunlar da az saydadır. Yəni, əgər söhbət ümumi gedirsə, problemdən gedirsə, yəni, kimin də az sahəsi var, təsəvvür edin, nə qədər texnika lazımdır ki, bunlar eyni zamanda əkini həyata keçirsinlər. Hamısı eyni vaxtda sifariş edir. Yəni, bu mümkün deyil. Əvvəlki formada əlbəttə qayıdıb təzədən idarə etməli və təşkil etmək mümkün deyil. İndi çalışmaq lazımdır. Harada mümkündür, bu təsərrüfatları birləşdirib və ona uyğun da texnika ilə təminatını həyata keçirir. Bu açıq aydın görünür. Bax, bu birləşdirmədirmi, bunu təşviq edən siyasət nədən ibarət olmalıdır ki, daxı insanları məcbur eləmək olmaz ki, ay Məmməd, sən ələkbərlə birləşdir. Elədir? Necəsə bunları maraqlandırmaq. Bu maraq mexanizmi nədən ibarət olur? Maraq mexanizmi artıq dünyada mövcud olan sistem var. Yoxsa ki, kapitalizmdə elə qoy biri o birisini, necə deyim, məhv eləsin, yəni rəqabət tapılır və onun torpağına sahib çıxsın. Alsın mı, nə bilim, yəni elə bir hala gəlib çıxa bilər ki, kimsə, yəni onun artıq, necə deyim, lazım olan qazancı əldə edə bilmir, məcbur olur sahəsini qonşuya satsın. Bax, bu situasiyaları tənzimləyən mexanizmlər kifayət qədər Azərbaycanda inkişaf edilmir. Yəni, bax, torpaq bazarıdır və s. qiymətləndirmə mexanizmləridir ki, öz başına deyək ki, kimsə orada bu satmaq istəyir, o birisi də deyir, mən səndən 5 qəpikdən artıq alınmaram. Yəni, necə bir vəziyyət? Dövlətin siyasəti nədən ibarət olur? Dövlətin siyasəti ondan ibarət olmalıdır ki, ilk növbədə bunlar maraqlandırılmalı. Yəni, marağı nədən? Bugün fermerlərin, kəndlilərin əsas problemi ondan ibarətdir ki, bunlar istehsal etdikləri malı, məhsulu satmaqda çətinlik çəkirlər. Daxili bazarda və yaxud da xaricə göndərməkdə çətinlik çəkirlər. Problemin biri bundan ibarətdir. Bunların digər problemi su ilə bağlıdır. O cümlədən texnik ilə. İndi bunların, yəni birgə marağını həyata keçirmək üçün bu məsələlərlə bağlı, deyək ki, yerlərdə qurumların yaradılmasına çalışmaq lazımdır. Nəyi nəzərdə tutursunuz? Misal gətirdim mən. Kooperativ mi? Kooperativ də ola bilər, MMC də ola bilər və xidmət göstərən təşkilatlar. Bilirsiniz? Yəni, bunu dövlət nümayəndəsi gəlib deməlidir ki, ay Məmməd, ay... Yox, aparılan siyasət, ona xidmət etməlidir ki, bunlar marağında olsun istehsalla bağlı, birləşməklə bağlı. Məsəl üçün, deyək ki, bəzi fermerlər üçün, Bakı şəhərində xüsusi imkan yaratmaq lazımdır ki, onlar istehsal etdiyi məhsulu Bakı şəhərində satsınlar. Bunlar hansı fermerlərdir? Bunlar birləşmiş, yəni birgə təsərrüfat yaratmış fermerlər ola bilər. Nəyə görə? Biz bu məsələ ilə bağlı kifayət qədər müzakirələr aparırıq ki, əksəriyyəti bugün uçotda durur
onların istehsal etdiyi məhsulun keyfiyyətinlə bağlı biz kifayət qədər məlumat ala bilmirik. Mənşəyi məlum deyil bizim bugün istehlak etdiyimiz məhsulların. Yəni, o fermerlər ki, o təsərrüfatlar ki, kiçik təsərrüfatlar birləşirlər, onlar birgə təsərrüfat yaradıblar və bunlar üçün Bakı şəhərində xüsusi bir bazarın yaradılmasına hökumət imkan yaradır. Sahə ayrılır və onlara aşağı faizlə kredit verilir. Onlar deyəndə bu deməli fermerlərin tədarüklə məşğul olan kooperativləri. Onlar da o kooperativlər. Yəni yenə də dövlət siyasətinin komponentləri nə ola bilər? Deyək ki, daha əlverişli, daha böyük həcmdə subsidiyalar belə birləşmiş təsərrüfatlara daha əlverişli kreditlər və digər imkanlar, bazar imkanı, ixrac imkanı. Məsəl üçün, varmı hansısa proqramda, dövlət deyək ki, proqramında mı, ya qanunda, ya hansısa qərarlarda belə təşviq mexanizmləri nəzərdə tutulurmu? Təəssüflər olsun ki, son zamanlar biz görürük ki, dövlət sənədlərində, məsəl üçün, yaşıl marketlərin yaradılmasından bağlı göstəriş verilir, bu işə bəzi adamlar qoşulur, ancaq bunların fermerlərlə heç bir əlaqəsi yoxdur. Və o yaşıl marketdə yaradanların demək olar ki, kənd təsərrüfatından heç bir əlaqəsi yoxdur. Yəni, mənim dediyim odur ki, birbaşa istehsalçı ilə və o istehsalçıların birgə yaratdıqları, ola bilsin, o kooperativ olsun, yəni tədarüklə məşğul olan, o təşkilat üçün, o kooperativ üçün imkan yaratmaq var, elan etmək olar. Və yaxud da hər hansı bir proqram qəbul etmək olar ki, Bakı şəhəridir, Gəncədir, ondan sonra Sumqayıtdır, digər böyük şəhərlərdə hansı fermerlər ki, birləşəcəklər, hansı fermerlər ki, birgə fəaliyyət göstərəcək, onların istehsal etdiyi məhsul artıq müəyyən bir brend daşıyıcısı olacaq. Məsəl üçün, Gədəbəydə fermerlər birləşib, Gədəbəy kartofu istehsal edirlər, yəni 1000 tonlarla. Və bunlar üçün xüsusi yer ayrılır Bakı şəhərində, Gədəbəy kartofunu satışını həyata keçirmək üçün və biz alıcılar da gedir orada Məmməd adlı fermerin və yaxud da o hər hansı bir kooperativin istehsal etdiyi kartofun alıcısı kimi üst tuturuq ora. Yəni, burada dövlətin siyasəti həm subsidiya verməklə yanaşı, ucuz krediti verməklə yanaşı onlara imkan yaratmaq. Bugün digər ölkələrdə, xarici ölkələrə ixrac olunan mallara bir çox halda biz görürük ki, subsidiya ayrılır. Ölkə daxilində, bəli, ölkə daxilində. Türkiyədə necədir? Türkiyədə deyək ki, kənd təsərrüfatı məhsullarını ixrac edən hər hansı bir, deyək ki, özəl sektor, fermer təsərrüfatları həmin aldığı məhsulu, tarladan götürdüyü məhsulu həmin qiymətlərdə ixrac edir, deyək ki, Azərbaycana. Onun həmin gömrükdə, deyək ki, əlavə dəyər vergisinə məruz qaldığı həmin faiz nisbəti onun gəliri qismində çıxış edir. İxracdan sonra yenidən həmin ödəniş həmin fermer təsərrüfatına gedir. Yəni, konkret olaraq... Amma orada da yəqin tədarükçülər ortada var da, birbaşa istehsalçı, istehsalçının eyni zamanda özünün bazara çıxış imkanları vardır. Çünki burada gömrük proseduraları mürəkkəb və bir çox hallarda bizdəki o qaydalara uyğun tənzimlənmir də. Yəni, orada korrupsiya vergisi yoxdur, yüksək səviyyəli, deyək ki, rüsumlar tətbiq olunmur və konkret olaraq həmin fermer bilir ki, istehsal olunan, yaxud da ki, bazardan götürüldü, istehsal etdiyi məhsulu ixracı hesabına yalnız onun gəliri məhz əlavə dəyər vergisindəki fərqin həmin fermer təsərrüfatının hesabına köçürülməsidir. Bunda maraqlı olur ki, əlavə olaraq öz qiymətini də həmin məhsul üzərində gəlmədən bazara çıxara bilsin. Və belə bir vəziyyətdə, mən sizə deyim, 50-60-cı illərdə Adrian Menderes'in aqrar islahatlarla bağlı siyasətin kökündə bu dururdu. Həmin illərdə demək olar ki, kənd təsərrüfatı bütün vergilərdən azad olundu. Əlavə olaraq dövlətin dəstək siyasətləri həyata keçirildi və bir neçə ildən sonra Türkiyədə deyək ki, aqrar sektorun ÜDM-də əhəmiyyətli bir səviyyə gəlib çatdı. Və hətta elə bir vəziyyət ola bilər ki, bir müddətdən sonra aqrar sektorun
adam başına düşən səviyyəsi digər sektorlarla müqayisədə əhəmiyyətli sürətlə irəli keçə bilər. Amma bizdə əksinə o sahədə geriyə qalma vəziyyəti vardır. Misal üçün, əgər bizdə kənd təsərrüfatı sektorunda 2011-ci ilin rəqəmlərini istinad etsək, adam başına düşən ÜDM səviyyəsi 1351 dollar, manat olubdur. Amma deyək ki, bizdə tikintidə həmin rəqəm olubdur 13.655 manat. Sənayedə olubdur 91.202 manat. Təsəvvür edin, yalnız aqrar sektorda adam başına düşən ümumi daxili məhsulun səviyyəsi digər sektorlarla müqayisədə əhəmiyyətli sürətdə 10 dəfələrlə, məsəl üçün belə deyək ki, tikintidə 11 dəfə, sənayedə 85 dəfə geri qalır. Bu o deməkdir ki, ölkədə sektorlar arasındakı optimal nisbət pozulubdur. Halbuki, məşğul əhali əhəmiyyətli hissəsi aqrar sektorda çalışdığı üçün bu sahənin inkişafını stimullaşdırması dövlətin marağında olmalıdır. Açığı, mən onu qəbul etmirəm ki, Azərbaycan aqrar sahə üzrə bir ölkə çevrilməlidir. Azərbaycan aqrar ölkə çevrilmək lazımdır. Amma məşğul əhali əhəmiyyətli bir sektor hissəsi o sektorda çalışdığı üçün o sektorun ümumiyyətlə inkişafı və həmin insanların işlə təminatına görə bu sahənin inkişafı qayğısıdır. Aqrar sektorun ümumiyyətlə, bilmirəm, siz də yəqin ki, razılaşarsınız, əhəmiyyəti eyni zamanda sanki o millətin qorunub saxlanması məsələsidir, mədəniyyətin qorunub saxlanması, ənənələrin, yəni tək o böyük məşğulluğun təmin edilməsi məsələsi deyil də. Eyni zamanda paralel olaraq başqa sahələrdə vardır ki, o birbaşa multiplikativ effektiv həmin sahələrə. Misal üçün, nəyə təsiri vardır? Məşğul əhalinin işlə təminatından əlavə, eyni zamanda bu o deməkdir ki, kənd təsərrüfatını inkişaf edən ölkədə o deməkdir ki, sənayenin xammal bazası rolunda çıxış edə bilir aqrar sektor. Yaxud da ki, digər sahələrdə də, yəni inkişaflar da aqrar sektorla vaxtına əlaqəli olmalıdır. Daha bir sual, Vahid müəllim, Məhəmməd müəllim, istərdim ki, buna da biz bir diqqət yetirək. Dəfələrlə eşidirik, bu barədə bəyanatlar var, rəsmi, qeyri-rəsmi və s. Azərbaycanda inhisarçılıq, inkişafat mane olur və s. Kənd təsərrüfatında, aqrar sektorda vəziyyət necədir? Demək olarmı ki, daha yaxşıdır, nəinki sənayedə və s. digər sahələrdə? Ümumiyyətlə, kənd təsərrüfatında inhisarçılıq birbaşa istehsalda əvvəllər yox idi. Amma indi yavaş-yavaş başlayır bu sahədə də. Məsəl üçün, nəyin istehsalında? Taxıl istehsalında indi böyük fermer təsərrüfatları yaranır. Yəni, bu da... Burada bir dəqiqə mən istəyərdim ki, biz daha ətraflı arayış verək. Siz deyirsiniz, böyük təsərrüfatlar yaranır. Bu, birləşmə yolundan mı yaranır, yoxsa ki, ölkədəki özəl kapitaldır, o özünə müəyyən bir tətbiq sahəsini axtarır və burada görür və başlayır bu sahəni inkişaf etdirmək. Hansı sizin fikrinizcə? Bu təsvirlər olsun ki, birləşmə hesabına deyil. Yəni, burada deyək ki, müəyyən inzibati yollarla, yəni hökumətin iştirakı ilə, məsəl üçün, dövlət torpağının alınıb, kimlərəsə verilməsi, orada onlar üçün xüsusi, deyək ki, maliyyə vəsaitinin ayrılması dövlət büdcəsindən, o cümlədən... Dövlət büdcəsindən? Hətta dövlət büdcəsindən, o cümlədən... Üzr istəyirəm, bu nə? Yeni kolxoz yaradılır, yoxsa... Böyük fermer təsərrüfatları yaradılır. Daha doğrusu savxoz. Böyük fermer təsərrüfatları yaradılır. İndi burada düzdür, maliyyə vəsaitinin bir hissəsi... Ya, siz əminsiniz ki, belə bir şey var? Deməli, əlbəttə, bilirsiniz. Bu işə cəlb olunan təşkilatlar ki var, qurumlar ki var, orada o hazırlıq işləri görürlər, məsəl üçün su ilə təminatını həyata keçirirlər. Əlbəttə, elə ola bilməz ki, yəni bu dövlətin hesabına olmasın. Hər halda bunu nəzərə almalıdır. İndi bunlara daha müasir texnika gətirilir. Texnoloji avadanlıqlar gətirilir. Dövlətin hesabına? Bunlar bir hissəsi... Dövlətin hesabına? Bəli. Təsərrüfat özəldirmi, yoxsa? Təsərrüfat özəldir, ancaq dövlət buna xüsusi qayğı göstərir.
Yəni bunlara dediyim kimi həm güzəştli kreditlərin verilməsi. Bu ola bilər, amma texnika necə bağışlanır onlara? İndi necə mümkündür? Uzun müddətli icarə köməyi sayəsində bunlara müəyyən güzəştlər olunur. Bilirsiniz, hər halda belə böyük monsterlar asılı qalır dövlətdən. Ona görə ki, burada təbiət hadisələri baş verərsə, hər hansı bir vəziyyət digər formada yaranarsa, bu böyük təşkilatlar o işçilərini təmin edə biləcək qədər maliyyə vəsaiti əldə edə bilməyəcəklər. Və bunlar asılı qalacaq dövlət büdcəsinə. Dövlət hər ildə bunlara subsidiyanın verilməsini və yaxud da artırılmasını həyata keçiriləcək ki, bu monsterlar fəaliyyət göstərsin. Və mən düşünürəm ki, indi ilk illərdə, yəni bu haqda çox fəxrlə deyirlər ki, həmin o böyük fermer təsərrüfatında məhsuldarlıq 54 sentiner təşkil edir. Bu yüksək göstərici deyil əslində. Əgər belə... Azərbaycan üçün yüksəkdir. Azərbaycanda elə fermer təsərrüfatları var ki, bugün hektardan 70 sentiner, 80 sentiner məhsul götürür. İsraillə müqayisədə bu indi İsrail xüsusi bir Avropa İttifaqının digər ölkələrini görsək, yenə də aşağı. Burada problem nədədir? Problem ondan ibarətdir ki, o sahə ilə məşğul olmayanlar əllərinə alırlar bu sahəni və gələcəkdə onlar inhisarçılara çevirirlər. Yəni, onlar diktə edəcək bazarda qiyməti, onların istehsal etdiyi məhsulun həcmi çox olacaq və onlar müəyyən ilə burada devlətin bu işə qoşulmasında da məqsəd odur ki, lazım gələndə bazara bu formada intervensiya etmək, bazarda qiymətləri bu formada tənzimləmək. Ancaq bu düzgün olmaz. Ona görə ki, biz apardığımız araşdırmalar onu deməyə əsas verir ki, əsasən dünya ölkələrində xırda və orta sahibkarlar, subyektlər, fermer təsərrüfatları daha çox məhsul istehsalında və ölkənin ərzaq mallarına olan təminatında onlar daha deməli çox bu işdə töhfə verə bilirlər. Baxmayaraq ki, onların əlində olan torpaq ərazisi az, istehsal vasitələri az, bunlar öz ailələrinin gücü hesabına, bu ailə təsərrüfatlarıdır və yaxud da özlərinin gücü hesabına bir çox halda deyək ki, daha çox istehsal vasitələrindən istifadə etməyərək daha çox məhsul istehsal edə bilirlər. Yəni, onlar çevik olaraq yaranmış vəziyyətə adekvat olaraq elastik reaksiyalar reaksiya verə bilirlər və hətta BMT-nin FAO təşkilatı var, onların araşdırması, yəni biz də bu sahədə araşdırma aparmışıq, onların da gəldiyi qənaət budur ki, daha çox yerlərdə kiçik fermer təsərrüfatlarına, orta fermer təsərrüfatlarına diqqət yetirmək lazımdır. Hökumətlər daha çox onların deyək ki, biznesinin inkişafında maraqlı olmalıdır. Özü bunların əksəriyyəti sizə deyib belə digər ölkələrdə də heç subsidiya almırlar. Heç devlətdən nəsə ummurlar. Və bununla yanaşı bunların dediyim kimi ölkənin ərzaq təminatında kifayət qədər səmbalı rolu var. Digər ölkələr var, orada 60%, 70%. Tək belə deyək ki, fermer təsərrüfatları ilə bağlı sizin o dediyiniz o yanaşmalar fermer təsərrüfatlarından kənarda da digər sektorlarda belədir. Ümumiyyətlə, inkişaf etmiş ölkələrdə kiçik və orta sahibkarlığın payı biznes sferasında 80%-ə yaxınlaşır. Əgər cəmiyyətin dayanıqlı, möhkəm, rəqabətə davamlı bir vəziyyətə gəlməsini biz istəyiriksə, mütləq həmin kiçik və orta sahibkarlığın payı ümumi daxili məhsulun heç olmasa 60%-ə yaxınlaşmalıdır. Amma həmin ölkələr daha çox transmilli korporasiyaların, holdinglərin, bazar payının artırılmasına ona görə maraqlı deyirlər ki, həmin iri istehsalçılar bazarda daha ciddi kataklizmlər, dalğalanmalar yaratmaq, risklər yaratmaq imkanına malikdir və ona görə də biz daha çox kiçik və orta sahibkarlıq subyektlərinin artırılmasını təşviq etməliyik. Və burada Sabit müəllim bir məsələni sual olaraq qeyd etdi ki, bizdə ümumiyyətlə aqrar sektorda digər sektorlarla müqayisədə inhisarçılıq meyilləri güclüdür yoxsa yox. Açığı, mən bu sahədə iki istiqamətdə inhisarçılığı qiymətləndirməyin tərəfdarıyam. Birinci,
deməli, istehsal üzərində inhisarçılığın olması, bir də ithal üzərində inhisarçılığın olması. Misal üçün, bizdə kənd təsərrüfatı məhsullarında ithal üzərində inhisarçılığın olması bir mənalıdır mənim fikrimcə və məncə tədqiqatlar da, monitorinqlər də bunu göstərir. İkinci, deməli, istehsal üzərində inhisarçılıq ithal qədər şiddətlə böyük təsirli deyil. İthalda inhisarçılıq onun yerli istehsalçılara vurduğu belə deyək də zərbə nə dərəcədə ciddidir? Təsəvvür eləyim. Axı, əgər biz deyirik ki, mən nəyi nəzərdə tuturam? Çox vaxt deyilir ki, inhisarçılıq ixalda ona gətirib çıxarır ki, bunlar bazarda qiyməti müəyyənləşdirərək daha yüksək qiymət təyin edirlər. Elədir? İnhisar qiymətlər. İnhisar qiymətlər. Axı, yüksək qiymət təyin etmək nə deməkdir? Yerli istehsalçıya olmaq xeyirli olan bir şey. Əslində elə olmalıdır. Əslində. Və sonda vurduqları zərbələrdən var. İndi ona aydınlıq gətirir. Əslində tamamilə doğru. Ya hökumət daxili istehsalı qorumaq üçün ki, proteksiyonizmi gücləndirməlidir. İthal mallarının qiymətini rüsum artırmalıdır ki, daxili istehsal artsın, bizim fermerlər yəni bazarda sərbəst şəkildə mal məhsulunu satsınlar. İndi burada ithal olunan malın daxili istehsala təsirinlə bağlı onu deyim ki, biz apardığımız araşdırmalar onu göstərir ki, bu ithalçılar vəziyyəti bizim kəndlilərdən daha yaxşı dəyərləndirməyə bacarırlar. Onlar lazım olan anda bazara təsir etməyi çox məharətlə həyata keçirirlər. Məsəl üçün, kartofla bağlı onu deyim ki, onlar bizdə ümumiyyətlə istehsal bir il görürsünüz ki, artır, digər ili azalır və bunlar çox ucuz. Bizim apardığımız hesablamalar onu göstərir ki, 2014-cü ildə 4,7 qəpiyə 1 kiloqramını bunlar xaricdən alıblar, ortalama söhbət gedir. Bəlkə elə qeyriyyatdan keçib, əslində isə daha ona gələcəm. Dövlət Statistika Komitəsinin verdiyi məlumatdır. Və bir müddət əvvəl də fərqli idi qiymət, 10 qəpikdə var idi, 7 qəpikdə var idi. İndi keçən il göstəricisi, yəni statistik göstəricisi onu deyil. Bu qiymətə alıb gətirilir və ölkə daxilində satılır. Burada mənim siz deyən kimi şübhəm var. Yəni qiymət ola bilsin 4,7 qəpik deyil, biraz yüksəkdir. Ancaq ölkəyə ithal olunan əsas kartofların əksəriyyəti texniki sortdur və malqara üçün nəzərdə tutulan yemlik sortdur. Bu kartoflarla, yəni orada məhsuldarlıq yüksək olduğu üçün çox ucuz başa gəlir. Yəni, elə onun xarici görünüşündən də o kartofların çox deməli, asanlıqla müəyyən etmək olur ki, o kartoflar ərzaq kartofu deyil. Və o kartof necə görmək olur onu, misal üçün? Həcminlə böyükdür və gözcüklər dərindədir. Yəni, orada istehsal prosesində... Yəni, ölçüsü böyükdürsə kartofu, demək bu... Gözcüklər dərində. Gözlüklər. Gözcüklər dərindədir. Yəni, bu ondan xəbər verir ki, bu kartof normal inkişaf etmir. Normal inkişaf edən kartofun gözcük üst hissəsində olur. Və elə ərzaq üçün nəzərdə tutulan kartofun da gözlüyü üst hissəsində olur kartofun. Yəni, burada kimyəvi maddələrin köməyi sayəsində, yəni orada süni olaraq müdaxilə edərək məhsuldarlığı artırır. Belə olan halda daha çox kalium gübrəsi verirlər və məhsulun əldə olunan yumruların həcmi böyük olur. Yəni, məhsuldarlıq çox olur. Onu, bilirsiniz, texniki sortu nə üçün istehsal edirlər? Ondan plasmas istehsalında xam mal kimi istifadə olunur. Ancaq onu gətirirlər. Bizim ölkədə, yəni, biz kartofun emalına məşğul deyilik. Onu gətirirlər. Elə sizə deyim, bir göstəricidə də mən rast gəldim ki, kartof kraxmal istehsalı üçün. Əslində, bunun hamısı bazara gedir. Yəni, bilirsiniz, bu ucuz kartoflar... Kraxmal adı ilə gəlir. Bəli. Amma kartofu kimi satılır. İndi bunlar, təsəvvür edin, bu bazara gələndə və sizə deyim, mən Dövlət Statistika Komitəsinin məlumatı var, onu da deyəcəm. Xüsusi biz araşdırma aparmışdıq, Gədəbəydə istehsal olunan kartofun maya dəyərindən bağlı. Təsəvvür edin, elə il var idi ki, orada fermerin istehsal etdiyi kartofun 1 kiloqramının maya dəyəri 45 qəpiyi. Görün, nə qədər böyük fərq edir.
Yəni, ola bilsin süni şəkildə digər ölkələrdən gətirilən malın, məhsulun idxal dəyərini aşağı salırlar. Ancaq bir o qədər deyil. Yəni, əlbəttə, bu da Gədəbəy kartofunu biz bilirik ki, bunun dünyada analogu yoxdur. Gədəbəy kartofu keyfiyyətcə, demək olar ki, hələ mən elə bir kartof tanımıram ki, o keyfiyyət göstəricilərinə uyğun olsun. Yəni, biz Gədəbəy kartofunun istehsalını da belə olanda qarşısını süni yolla alırıq. Yəni, imkan veririk bu işbazlara, bunlar ucuz kartofu gətirir bazara və bugün bazarda kartofu satan kimdir? O işbazların adamları. Bu bir sistemdir. Bu bir deməli şəbəkədir, qurulub. Bir hissəsi deyək ki, idxaldan məşğuldur, bir hissəsi topdan satışdan məşğuldur, bir hissəsi onun satışını həyata keçirir. Müəyyən adamlar da buna rəhbərdir. Mən istəyərdim bir statistikaya nəzər yetirək. Demək, Nazirlər Kabinetinin minimum istehlak səbətinin tərkibi ilə əlaqədar qərarları olurlar. Adam başına nə qədər kartof tələb olunur, məhsulu və digər tərəfdən həmin ərzaq məhsulların istehsalı haqqında dövlət statistikasının rəqəmləri var. Mən müqayisə etdim. Misal üçün kartof deyirsiniz. İstehsal olunan 13-cü ildə adam başına 107 kiloqram, minimum istehlak zəmbilində isə 44,4. Yəni 2,5 dəfə az qala bizdə kartof lazım olunandan artıq həcmdə istehsal olunur. Bəs onda niyə gətirilir? Sabit müəllim, o minimum normadır. Əslində minimum norma yoxdur. Bir norma var. Ümumdünya Səhiyyə Təşkilatının müəyyən etdiyi norma var. Ümumdünya Səhiyyə Təşkilatının müəyyən etdiyi normaya görə adam başına il ərzində 125 kiloqram normadır. Kartof. Bəli, uşaqdan tutmuş qocaya kimi bütün... Bəs niyə bizim istehlak zəmbilimizdə burada 44 göstərilir? Bu istehlak zəmbilinin minimum əmək haqqını müəyyən etmək üçün. Bu biz minimumdan yaşamırıq. Bizim əhalinin bir hissəsi daha çox qidalanır. Yəni, belə olan halda tamamilə doğru. Yəni, hamı onda minimumdan qidalanmalı. Baxın, tək kartof deyil, baxın. Tərəvəz istehsal olunur 133 kiloqram adam başına. Minimum 96 olmalı. Sabit mən bir şeyi nəzərə alaq ki, sonra deyək ki, ət. Aydındır, Sabit bütün sahələr üzrə bütün sahələr üzrə onu konkret olaraq norma ət 84 kiloqram. Bəli. Bizdə müəyyən ediblər 30 kiloqrama yaxın. Bəli, 30 kiloqram. Ondan sonra tərəvəzlə... Yəni, siz dediyiniz o beynəlxalq Səhiyyə Təşkilatının norması var. O normaya uyğun olmalıdır. Bu minimum... Yəni, bizim onda belə çıxır ki, istehlak səbəti beynəlxalq normaya uyğun Səhiyyə Təşkilatının normalarına uyğunlaşdırılmalıdır. Uyğunlaşdırılmalıdır. Hətta orada bilsiniz, digər ölkələrdə biz bu haqda müzakirələr aparmışdıq. Təsəvvür edin, orada vətəndaşın saç kəsimi üçün gözəllik salonuna getməsi də nəzərdə tutulur. Minimum istehlak səbətidir. Orada vətəndaşın teatra getməsi də nəzərdə tutulur. Nəqliyyat xərcində. Üzr istəyirəm, mən ona bağlı qeydim var. Deməli, indi Sabit müəllimin qeyd etdiyi və Vahid müəllim də münasibət bildirdiyi bizim normalarla bağlıdır. Mən əməliyyatlarla bağlı vəziyyəti qayıtmaq istəyirəm. Ola bilsin ki, yəni biz 107 kiloqram adam başına kartof istehsal edirik. Amma deyək ki, 44,4 kiloqram istehlak edirik. Bunun vəziyyəti odur ki, mən girişdə də qeyd etdim onu, bizim gömrük orqanları və Kənd Təsərrüfatı Nazirliyi arasında bir koordinasiya, dövlət qurumları arasında tək bu orqanlar deyil. Ümumiyyətlə, İqtisadi İnkişaf Nazirliyinin bəzən gömrük orqanları arasında bir nəzarət və koordinasiyanın olmasını da xəbər verir. Deyək ki, yerli fermer, Gədəbəy kartof istehsal edən bizim yerli istehsalçı həmin məhsulu istehsal edir Rusiya bazarına. Amma ixal kartofu ilə məşğul olan şəxs də deyək ki, böyük partiyalarla həmin ölkələrdən, indi Vahid müəllim qeyd edir, kraxmal dediyimiz həmin kartofları ixal edir ölkəyə.
sanki belə deyildi, keyfiyyətli məhsulların və keyfiyyətsiz məhsulların ixal-ixrac əməliyyatları vasitəsilə yerləri dəyişdirilir. Bu əməliyyatlardan da yerli istehlakçı daha çox vəsait ödəyir. Siz burada inhisarçılığın müsbət tərəfini qeyd etmiş kimi göründünüz. O məsələdə ki, ixalı eyni zamanda yerli istehsalı da qiymətini bahalaşdırır. Amma məsələ belə yanaşmaq məncə məqbul deyil fikrimizə. Çünki burada daha çox biz bazarı müəyyənləşdirəndə, bazarda uduşlu tərəflər olanda biz sosial qrupları deyil, fermer təsərrüfatlarını, sənayeçiləri və s. Biz daha çox əhəmiyyətli bir hissə olan daha çox istehlakçı qrupları maraq və mənafələrinə yaxınlaşmalıdır. Əgər mən hesab edirəm ki, ixal qiymətlərinin aşağı səviyyə ilə deyək ki, ixalı baş versəydi, bizim məhdud belə deyək, aqrar sektorda çalışan fermerlərin epizodik olaraq itkiləri olacaqdı, amma əhəmiyyətli bir hissə olan istehlakçı qrupların daha çox ucuz və keyfiyyətli məhsullara çıxış imkanları olacaqdı. Ona görə də bu ixalı mən düşünmürəm ki, yerli istehsal qiymətlərini bahalaşsın. Ona adekvat olaraq iqtisadiyyatın özündə də bir bahalaşma tendensiyası güclənir. Demək ki, biz ixal üzərində inhisarçılığın azaldılması hesabına eyni zamanda aşağı və orta səviyyəli qiymətlər hesabına istehlakçıların daha keyfiyyətli məhsullara çıxış imkanlarını təmin edir. Eyni zamanda inhisar qiymətlərinin diktə olunmaması hesabına yerli istehsalın da imkanları genişlənir. Təşəkkür edirəm, hörmətli qonaqlar. Vaxtımız sona çatmaq üzrədir. Son olaraq bir daha institusional siyasətə dair kənd təsərrüfatında nələri biz qeyd etmək istərdik? Vahid müəllim, Məhəmməd müəllim, var mı bir daha nöqtələmək üçün? Buyurun. Mən düşünürəm ki, əslində bizdə bayaqdan bizim müxtəlif müzakirələrlə gəldiyimiz nəticələr budur ki, ümumiyyətlə aqrar modernizasiya prosesinə bir start verməli. Yəni, indi Vahid müəllim də qeyd elədi ki, dədə-baba qaydasından hətta kötanlara, atların qoşulması, bu məsələlər və bundan da irəli gələn müasir texnologiyaların, yeni yanaşmaların tətbiqinə aqrar sektorda nail olmaq lazımdır. Yəni, aqrar sektoru geridə qalmış metodlar hesabına 21-ci əsrdə rəqabət vəziyyətinə gətirib çıxara bilməli. Ona görə də aqrar modernizasiya prosesinə başlamaq lazımdır. Mən onu belə təsəvvür edirəm ki, birinci, deyək ki, bu sahədə ümumiyyətlə konseptual istiqamətləri dəqiqləşdirmək lazımdır ki, misal üçün, ölkənin həm ixal, həm ixrac, həm yerli istehsalda kənd təsərrüfatının payı və norması hansı səviyyədə olmalıdır. İkinci, bunları biz neçə il və hansı zaman kəsiyi üçün müəyyənləşdiririk. Misal üçün, biz bunu neçə mərhələyə bölməklə bunlar üzrə konkret hazır planların hazırlanıb həyata keçirilməsini nəzərdə tutmalıyıq. Və bu planlar üzrə bizim maliyyə ümumiyyətlə resurslarına çıxış imkanlarımızı dəqiqləşdirməli ki, bizim mənbələr hardan olacaqdır. Eyni zamanda bu prosesin aparılması üçün, aqrar modernizasiya prosesinin aparılması üçün daha çox idarə etmə, institusional və nəzarət mexanizmlərini təkmilləşdirməliyik. Əgər belə deyək ki, bizim bütün çox kombinasiyalı aqrar siyasətimiz formalaşsa, aqrar sektoru da ümumiyyətlə biz həm qeyd etdiyimiz kimi məşğulluq məsələsi həll etmiş oluruq, həm sənayenin xammal bazası rolunda çıxış etməsinə şərait yaratmış oluruq. Belə deyək ki, eyni zamanda yaxın və uzaq dövr üçün bizdə ərzaq təhlükəsizlik problemlərinin həllinə yaxınlaşmış oluruq və eyni zamanda ölkədə pozulmuş demoqrafik balansın təmin olmasına nail olmuş oluruq. Yəni, söhbət regionlardan aqrar modernizasiyaya dair müəyyən konsepsiyanın hazırlanması. Vaciblik. Vahid müəllim, buyurun. Ümumiyyətlə, son zamanlar texnika, texnologiya o qədər inkişaf edir ki, kənd təsərrüfatı məhsulu istehsalını həyata keçirmək elə bir problem deyil. Yəni, bəzi ölkələrin maliyyə resursu yoxdur, bəzi ölkələrin əmək resursu yoxdur, bəzi ölkələrin digər problemləri var, ancaq bizdə bu problemlərin heç biri yoxdur. Bizdə əmək resursu kifayət qədərdir, maliyyə resursu kifayət qədərdir, torpaq resursumuz var, su resursumuz var və digər resurslarımız da kifayət qədərdir. Müəyyən etməlidir Kənd Təsərrüfatı Nazirliyi və yaxud da hökumət.
bizim nə qədər əhalimiz var və bu əhalinin nə qədər hansı məhsula ehtiyacı var. Əhalinin sayı bəllidir. Tamamilə doğru. Bunun elə Ümumdünya Səhiyyə Təşkilatının müəyyən etdiyi normaya uyğun əhalinin çörəkdir, süddür, ətdir, tərəvəzdir, meyvədir, bütün bu məhsullara olan tələbatını ödəmək Azərbaycan şəraitində mümkün. İndi bunun üçün nə iş görməliyik? Yəni, yuxarıda sanki belə hədəflər bir piramidası qurulur. Yuxarıda əhalinin sayı, sonra gəlir məhsul növləri, beynəlxalq normalara uyğun, səhiyyə normalarına. Bizim resurs imkanımız və artıq hansı işləri görməliyik. Deməli, qanunda biz onunla da bağlı araşdırmalar aparmışıq. Çoxlu sayda boşluqlar var. Qanunlar digər ölkələrdən gətirilib tərcümə olunub. Qanun reallığa uyğun olmalıdır. Azərbaycan... Bu barədə biz ayrı bir söhbət aparaq boşluqlara. Qanunla bağlı o boşluqlar aradan qaldırılmalıdır. Stimullaşdırıcı tədbirlər konkret olmalıdır. Hansı sahə bizim üçün prioritetdir? Yəni, ilk növbədə nə etməliyik? Biz çörəyə olan ehtiyacımızı mütləq ödəməliyik. Biz ölkəmizi digər ölkədən asılı qoya bilmərik. Bizim buna imkanımız var daxili istehsal hesabına ödəmək üçün. Çörəyə olan, sizə deyim, əgər biz deməli, taxıla olan ehtiyacımızı ödəyəriksə, bunun arxasınca gedəcək ət, süd. Ona görə ki, bilirsiniz, heyvandarlıqda qüvvəli yemin köməyi sayəsində ət istehsalında artırma olur, süd istehsalında artırma olur. Və digər sahədə bunun artıq arxasından çəkib aparacaq. İndi burada mütəxəssislərin hazırlanması, onların yerləşdirilməsi bu çox vacibdir. O məsləhət xidmətlərinin görülməsi, təşkilati işlərin aparılıb, harada mümkündür orada xırda təsərrüfatları birləşdirmək, harada mümkün deyil, orada da onların daha effektli işlənməsi üçün müəyyən addımlar atmaq lazımdır və bazarı tam müstəqil şəkildə liberal etmək, bazara olan müdaxilələri aradan qaldırmaq, inhisarçılığı birmənalı olaraq həm idxalla bağlı, həm bazarla bağlı, həm istehsalla bağlı birmənalı olaraq ləğv etmək. Yəni, belə olan halda biz düşünürəm ki, ölkəni kifayət qədər təmin edə biləcək həm kənd təsərrüfatı məhsulu istehsal edə bilərik, həm də bizim ixrac potensialımız var, bizim Rusiya kimi qonşu nəhəng bazarımız var və artıq bəzi məhsullar ki, Avropada istehsal olunmur, bu məhsulları da Avropaya çıxarmaq haqqında biz ciddi düşünməliyik. Təşəkkür edirəm. Hörmətli Məhəmməd müəllim, hörmətli Vahid müəllim, mən bir daha sizə təşəkkürümüzü bildirmək istərdim. Sağ olun. Sağ olun. Ümid edirəm ki, bizim gələcək söhbətlərimizdə də iştirak edəcəksiniz. Hörmətli İqtisadi Forum izləyiciləri, sizə də təşəkkürümüzü bildirmək istərdik. Diqqətinizə görə yeni görüşlərə qədər. Sağ olun.